Salam, hər vaxtınız xeyir olsun. Hazırda Avropanın İCMW, yəni Avropanın orta mənzilli hava tədqiqatları mərkəzinin yağıntı parametrləri ilə tanış oluruq. Xüsusilə də artıq iyun ayının 10-dan sonraki tarixlərdə Qafqazda hansı hava şəraiti gözlənilir və xüsusilə də Böyük Qafqazda, Kiçik Qafqazda və eyni zamanda bu Naxçıvan dağlıq ərazilərində və mərkəzi Aralıq xüsusilə də Qərb ərazilərində və bu Cəlilabad Asanın dağ kəndlərində gözlənilən lokal leysan yağışlarının hansı şiddətli olması haqqında saat və saat bu modeli biz analiz edəcəyik. Bu modelin yenilənməsi 9 iyun 2026 tarixinə olan son məlumatları göstərir. Artıq bu modelin sonraki yenilənmələri haqqında və birbaşa page və arada məlumatların təlləri haqqında da kanalda son dəqiqə məlumatları yayımlanacaq. Xüsusilə də iyun ayının artıq 10-unda xüsusilə də Böyük Qafqazda, Gəncə, Qazax və Kiçik Qafqaz, Naxçıvanın dağlıq kəndlərində və bir qədər də yardımlı Leriş Aslanın dağ kəndlərində havada buludluğun yenidən artması gözlənilir. Çünki artıq yaz və yay ayları üçün xarakterik olan bir proses var ki, bu dağlıq və dağətəyi ərazilərdə isti hava kütlələri artıq dağların təsiri iləndə, bu dağ sistemlərinin təsiri iləndə diş olaraq yüksəlməyə başlayır və bu da xüsusilə də Kiçik Qafqazda, Böyük Qafqazda, Naxçıvanın dağ kəndlərində, eyni zamanda bu yardımlı Leriş Aslanın dağ kəndlərində bu proses günorta saatlarında havada buludluğun artması, qısa müddətli yağışların yağmasına müşahidə edilir. Lakin artıq bu proseslərin lokal xarakterli güclənməsi potensialı var. Bu da Böyük Qafqazın Quba, Qusar rayonlarının dağ kəndlərində, Kiçik Qafqazın Kəlbəcər, Şuşanın dağ kəndlərində və Daşkəsən, Gədəbəyin dağ kəndlərində prosesin qısa müddət ərzində güclənməsi potensialı var ki, bu da lokal leysan, lokal dolu, ildırım prosesləri ilə müşahidə edilə bilər. Proseslər onca qısa müddətdə güclənir ki, artıq topa yağış burada qısa müddət ərzində, 15-20 dəqiqə ərzində güclənir və bu ani inkişaf nəticəsində qəfil bir hava dəyişikliyi müşahidə edilir. Prosesin sonraki inkişafına biz nəzər salsaq görərik ki, artıq iyun ayının 10 günorta saatlarda bu Kiçik Qafqaz və Böyük Qafqazdakı yağıntıların tədricən iyun 10-u axşama doğru səngiməsi gözlənir. Çünki bu topa yağışları bir tərəfli inkişaf edəcək, yəni günorta saatlarında inkişaf edəcək, amma axşam saatlarında bu sistemin potensial olaraq zəifləməsi gözlənir. İyun 10-u axşama doğru bu sistem zəifləməyə başlasa da, qonşu Gürcüstan ərazisindəki və Türkiyənin şərqindəki bu yağıntı sistemlərinin yenidən Gəncə, Qazaxın Sərədyanı rayonlarına, eyni zamanda Daşkəsən, Gədəbəy, Kəlbəcər, Şuşa, Laçın, Xankəndi, Zəngəzur ərazilərində və Naxçıvanın dağ kəndlərində yaxınlaşması potensialı var ki, bu da iyun 10-dan 11-nə keçən gecə yenidən lokal qısa müddətli şimşək çaxmasına və lokal yağış yağmasına səbəb ola bilər. Prosesin ümumi gedişi isə bu şəkildə ki, iyun ayının ikinci 10 günlüyündə də Qafqaz ərazisində hava şəraitində tez dəyişiklik gözlənir. Zaman-zaman bu sistemlərin Kiçik Qafqazdan və Böyük Qafqazdan bu Mingəçevir istiqamətindən və Goranboy istiqamətindən mərkəzi alanlara yayılması potensialı var. Bu barədə də ətraflı mən danışacağım. İyunun 11-də günün birinci yarısında ciddi bir buludlanma ehtimalı yoxdur, lakin iyun 11-i artıq günorta saatlarına doğru yenidən Azərbaycanın xüsusilə də Böyük Qafqaz və Kiçik Qafqaz rayonlarında havada buludluqda artım gözlənir. Bu da yenə bildirdiyim kimi yay aylarının xarakterik olan bir proses var ki, bu günorta saatlarında da ki, xüsusilə də bu münbir sinoptik şərait yanında ki, bu da Böyük Qafqazda və Kiçik Qafqazın dağ kəndlərində bu lokal topa yağış buludlarının, laylı yağış buludlarının inkişafına səbəb olur. İyunun 11-i günorta saatlarında, Azərbaycan vaxtı ilə günorta saatlarında yenidən Kiçik Qafqazın Daşkəsən, Gədəbəy, Kəlbəcər, Şuşa, Laçın, Xankəndi, Zəngəzur, Zəngilan, Naxçıvanın dağ kəndlərində yenidən havada buludluğun artması və lokal xarakterli bu Kəlbəcər, Şuşa, Daşkəsən rayonlarının dağ kəndlərində prosesin lokal qısa müddətdə güclü olması, dolu yağması potensialı var. Eyni zamanda Böyük Qafqazın bu dağ kəndlərində və Böyük Qafqazın Xəzər dənizinə yaxın yamazları olan Quba, Qusanın dağ kəndlərində də yenidən havada buludluğun artması potensialı var. İyun 11-i axşama doğru bu sistemin bir qolu ola bilsin ki, iyun 11-i günün ikinci yarısı axşama doğru bu Gəncə, Qazaxdan Mingəçevir istiqamətinə doğru bu sistem yayıla bilər. Çünki artıq bu topa yağış buludları bəzən bu dağlıq ərazilərdən inkişaf edərək arana doğru sürüklənə bilir. Bu da hava axınları ilə əlaqədardır. İyun 11-i günün ikinci yarısı axşam saatlarına doğru bu Mingəçevirdə qısa müddətli şimşək prosesləri var. İyun 11-i axşama doğru bu Gəncə, Goranboy, Naftalın ərazilərində də yenidən bir yağıntılarda aktivləşmə ehtimalı var. Eyni zamanda Göygölün dağ kəndlərində də bir lokal bir leysan ehtimalları var. İyun 11-dən 12-sinə keçən gecə saatlarında ümumi mənzərə belə olacaq. Qazax, Ağstafa, Tovuz, Şəmkir rayonlarına
və Gəncə, Gölcük, Cənublu rayonları, eyni zamanda Daşkəsən, Gədəbəy, Kərbəzar, Şuşa, Laçın, Xankəndi, Zəngəzur, Zəngilan və Naxçıvan dağ kəndlərinə doğru yeni sistemin daxil olması, qonşu Gürcüstandan da yağıntılı sistemlərin Böyük Qafqazın Balakan, Zaqatala, Qax, Şəki rayonlarına doğru yaxınlaşması və bu Qusar rayonunda da lokal bir topa yağış burdu inkişaf edə bilər. Zaman zaman bu sistemin qarlarının Mərkəzi Armanın qərb rayonlarına doğru yaxınlaşması potensialı var. Bunu da nəzərə almaq lazımdır. İyunun 11-dən 12-sinə keçən gecə bu sistem artıq zəifləməyə başlayacaq. Lakin iyun ayının 12-si gündüz saatlarda hansı proses baş verəcək? Biz buna baxanda görürük ki, iyunun 12-si günün birinci yarısında ciddi bir buruqlanma potensialı yoxdur Qafqazın Cənubi Azərbaycan arasında. Lakin iyunun 12-si artıq günorta saatlarına doğru isə bu sistemin yenidən aktivləşməsi potensialı var. Biz buna baxmağa çalışırıq. İyunun 12-si günorta saatlarına doğru yenidən Böyük Qafqazın Balakan, Zaqatala, Şəki, Qax, Oğuz, Qəbələ və Quba, Qusar, İsmailli, Şamaxının dağ kəndlərində və Kiçik Qafqazın Daşkəsən, Gədəbəy, Kərbəzar, Şuşa, Laçın, Xankəndi, Zəngəzur, Zəngilan, Naxçıvanın dağ kəndlərində və Qazaq, Ağstavat, Tovuz, Gəncənin, Goranboyun, Gölün və Mingəçevirin bəzi ərazilərində bu havada buludun artması potensialı var. Bu da iyun ayının 12-si gündüz saatlarında yenidən şimal-qərb rayonlarında bir hava şərtində dəyişiklik potensialı var. Bu proseslərin real zamanda inkişafını izləmək vacibdir və bu prosesləri biz izləyəcəyik. Hər saat bu proseslər yaxından izləniləcək ki, bu sistem qısa müddətdə güclənə bilər və buludların bu partlayıcı gücü nəticəsində qısa müddətdə bu sistemin dağlardan arana doğru yayılması potensialı var. Bu riski nəzərə almaq lazımdır. İyunun 12-si axşam saatlarına doğru bəli, kifayət qədər ciddi bir dəyişiklik gözlənilir. Bir daha bildirirəm. İyunun 12-si günün ikinci yarısından başlayaraq Gəncə, Qazaxdan, Kiçik Qafqazdan və Böyük Qafqazdan qonşu Gürcüstan arasından daxil olan kifayət qədər ciddi bir yağıntı sisteminin Gəncə, Qazax, Mingəçevir, Gölcük, Goranboy, Yevlax, eyni zamanda bu Şəmkir ərazilərində şiddətlənməsi gözlənilir. Xüsusilə də Mingəçevir, Gəncə, Yevlax, Goranboy, Gölcük rayonlarında şiddətli bir lokal leysan, lokal dolu, ildırım və bu proseslər güclü külələrlə müşahidə edilə bilər. Deməli, iyun ayının 12-si günün ikinci yarısından başlayaraq axşam saatlarına qədər burada Mingəçevir, Gəncə, Göygöl, Goranboy, Yevlax, Daşkəsən, Gədəbəy rayonlarında, Şəmkirdə, Tovuzda ciddi bir hava dəyişikliyi gözlənilir və bu sistemin Böyük Qafqazın Balakan, Zaqatala, Şəki, Qax rayonlarının və Qəbələ rayonlarına doğru da Oğuz rayonuna doğru da yaxınlaşması gözlənilir. Bu da deməkdir ki, ciddi bir hava dəyişikliyi olacaq. Xüsusilə də bu Mingəçevir, Gəncə, Goranboy, Yevlax ərazilərində bu şiddətli bir topa yağışı buludu gözlənilir. Burada artıq buludun parametrləri kifayət qədər qalın olacaq ki, bu da ciddi bir hava dəyişikliyindən xəbər verir. Deməli, iyun ayının 12-sində Azərbaycanın şimal və qərb rayonlarında kəskin bir hava dəyişikliyi gözlənilir. Lokal şiddətli dolu, dolunun diametrinin iri dənəli yağması potensialı var. Bu riskləri nəzərə almaq lazımdır. Biz kanalda əvvəlcədən dəfələrlə bildirmişəm ki, mən bunu ta mart ayından bildirmişəm ki, 2026-cı ilin yaz və yay dövrü bütün illərdən fərqli keçəcək, yağıntılar bir xeyli artacaq, hava şəraiti tez-tez dəyişiləcək. Bunu nəzərə almaq lazımdır. Havanın temperaturu artır, qısa müddətli günəş çıxır 1-2 saatlıq. Bu aldadıcı olur. Xüsusilə də iyun ayının 12-si axşam saatlarına doğru bu Böyük Qafqazda, Gəncə, Qazaxda, Kiçik Qafqazda, Mingəçevir, Gəncə, Goranboy ərazilərində ciddi, Göyçayda ciddi bir hava dəyişikliyi gözlənilir və Yevlax rayonlarına doğru bu sistem yayıla bilər. Bu barədə son dəqiqə məlumatlar kanalda yayınlanacaq. İyunun 12-si axşama doğru, 12-sindən 13-dən keçən gecədə bu sistem artıq Kiçik Qafqaz və Mərkəzi Armanın Bərdən, Naftalan, Zərdab, İmişli, Ucar, Saatlı rayonuna doğru yayılması və Dağlıq Şirvana doğru bu sistemin bir qədər yayılması potensialı var. Bu sistemi real peyk və radar məlumatların dəlilləri əsasında izləmək çox vacib sayılır. İyunun 13-ü səhər saatlarında havada ciddi bir dəyişiklik potensialı yoxdur. Lakin iyunun 13-ü yenidən günorta saatlarından başlayaraq Böyük Qafqazın Quba, Qusar, Xaçmaz, Şabran, Xızı, Siyəzən, Dağlıq Şirvan, eyni zamanda bu Oğuz, Qəbələ, Göyçay və Ağsu rayonlarında, İsmaillidə yenidən havada buludun artması, eyni zamanda Kiçik Qafqazın Daşkəsən, Gədəbəy, Kərbəzar, Şuşa, Laçın, Xankəndi, Zəngəzur, Zəngilan, Naxçıvan dağ kəndlərində və mərkəzi arana doğru bu sistemin yayılması nəticəsində Beyləqan, Bərdə, Tərtər, Horadiz, Hadrut, Sabirabad, Saatlı, Kürdəmir, Yevlax rayonlarında da qısa müddətli şimşək və lokal dolu prosesləri ehtimalları var və bu proses lokal xarakterli Kiçik Qafqazda və Böyük Qafqazın Quba, Qusar ərazilərində, Dağlıq Şirvanda şiddətli olması, lokal dolu yağması potensialı var. İyun ayının 13-ü
günorta saatlarında. İyunun 10-cu axşam saatına doğru bu sistem gördüyünüz kimi təxminən tədricən Cəlilabad Asrara doğru yayılacaq. Deməli Cəlilabad Asrada da iyunun ayının 13-ü günün ikinci yarısında bir hava dəyişikliyi potensialı var. Bu riski də nəzərə almaq lazımdır. İyunun 13-dən 14-dən keçən gecə bu sistem yenidən zəifləyəcək. Çünki bu topa yağış buludları bir tərəfli inkişaf edir. Daha çox günorta saatlarında aktiv olacaq, axşam saatlarına doğru və gecə saatlarında isə bu proses aktiv olmayacaq ki, bu da gecə saatlarında ciddi bir hava dəyişikliyinə səbəb olmayacaq. Ümumilikdə iyun ayının 14-ü səhər saatlarında yenidən buludlarda bir ciddi bir aktivlik inkişaf etməsə də, iyun 14-ü günorta saatlarına doğru yenidən Böyük Qafqazda, Gəncə, Qazaxda, Kiçik Qafqazda, Mingəçevir, Goranboy, Göygöl rayonları ətrafında və Dağlıq Şirvanda yenidən bir yağıntı sisteminin aktiv inkişafı gözlənilir. Deməli, iyun ayının 14-ü günorta saatlarında da yenə də eyni qayda ilə Azərbaycanın şimal-qərb rayonlarında və bu mərkəzi aranın qərb və şimal-qərb ərazilərində hava şəraitində kəskin dəyişiklik gözlənilir. Kiçik Qafqazda və Böyük Qafqazda proses lokal xarakterlidir. Güclü ola bilər, lokal dolu prosesləri ehtimalları var. Bu riskləri nəzərə almaq lazımdır. İyun 14-ü axşam saatlarına doğru bu sistemin Kiçik Qafqazdan tədricən mərkəzi aranın qərb rayonlarına doğru yayılması potensialı var ki, bu da Horadiz, Hadrut, Bərdə, Tərtər, Naftalan ərazilərinə doğru bir sistem yayıla bilər ki, bu riskləri nəzərə almaq lazımdır. İyun 14-dən 15-nə keçən gecə bu sistemin Dağlıq Şirvan, Qəbələ, Göyçay rayonlarında şiddətli olması, mərkəzi Aran rayonlarına və Cəlilabad Asrara yayılması potensialı var. Eyni zamanda Qazax, Ağstafa, Tovuz, Gəncə, Şəmkir rayonlarında da şimşək və lokal yağış ehtimalları, lokal dolu ehtimalları var. İyun 15-i artıq günorta saatlarında yenidən Dağlıq Şirvanda, Böyük Qafqazın Quba, Qusar ərazilərində, Kiçik Qafqazın Daşkəsən, Gədəbəy, Kəlbəcər, Şuşa, Laçın, Xankəndi, Zəngəzur, Zəngilan ərazilərində lokal Leysan və şimşək prosesləri gözlənilir. Dağlıq Şirvanda proses lokal xarakterli güclü ola bilər. İyunun 15-də əgər Xızı, Qobustan, Mərəzi ərazilərindəki supersel buludları güclü inkişaf edərsə, bu buludlar sönmədən inkişaf edərsə, Sumqayıt istiqamətində bu sistemin Abşeronuna daxil olması potensialı var. İyun ayının 15-i axşama doğru. Bu riski nəzərə almaq lazımdır. İyunun 15-dən 16-sına keçən gecə bu sistem yenidən zəifləməyə başlayacaq. Lakin iyun ayının 16-sı günün birinci yarısında yenidən Böyük Qafqazda havada buludluğun artması, lokal leysan, lokal dolu ehtimalları var. İyun ayının 16-sı günün orta saatlarına doğru Dağlıq Şirvanda və Böyük Qafqazda lokal leysan ehtimalları var. Hətta iyun ayının 16-sı günorta saatlarında bu Dağlıq Şirvandakı topa yağış buludlarının yenidən Sumqayıt, Abşeron istiqamətinə doğru yaxınlaşması potensialı var. Bu riski nəzərə almaq lazımdır və birbaşa page və radar məlumatların təlləri əsasında son dəqiqə məlumatları saat və saat kanalda yayınlanacaq. İyun ayının 16-sında gördüyünüz kimi, iyun ayının 16-sında günün ikinci yarısına doğru Kiçik Qafqazda Daşkəsən, Gədəbəy, Kəlbəcər, Şuşa, Laçın, Xankəndi, Zəngəzur, Zəngilan, Qazax, Ağstafa, Tovuz, Şəmkir, Gəncə, Mingəçevir, Göygöl, Goranboy ərazilərində və bu sistemin bir qolu da Bərdə, Tərtər, Naftalan rayonlarına doğru yayılacaq. Eyni zamanda Böyük Qafqazın Balakan, Zaqatala, Şəki, Qaf, Oğuz, Qəbələ, İsmail, Şəma, Xızı, Quba, Qusar, Xaçmaz, Dağlıq Şirvanda hava şəraitində dəyişiklik gözlənilir. İyun ayının 16-sı günorta saatlarında. İyun ayının 16-sı axşama doğru sistem partlayıcı şəkildə inkişaf edəcək. Gördüyünüz kimi iyun ayının 16-sı axşam saatlarına doğru bu sistemin artıq mərkəzi Aran rayonlarına doğru Kürdəmir, Zərdab, İmişli, Ucar, eyni zamanda Beyləqan, Saatlı istiqaməti və Sabirabad rayonlarına doğru yayılması ehtimalları var və bu sistemin bir qolu da Dağlıq Şirvana, Kiçik Qafqaza doğru yayılacaq. Eyni zamanda Naxçıvan, Ordubad ərazisində də iyun ayının 16-sı axşama doğru ciddi bir hava dəyişikliyi gözlənilir. Ən şiddətli yağıntı Dağlıq Şirvanda, Oğuz, Qəbələ, Göyçay və mərkəzi Aranda gözlənilir iyun ayının 16-sı axşama doğru. Bu prosesi diqqətlə izləmək lazımdır və birbaşa page və radar məlumatların təlləri əsasında son dəqiqə məlumatlar kanalda yayınlanacaq. İyun ayının 16-sının 17-dən keçən gecə bu sistem gördüyünüz kimi Böyük Qafqazın Quba, Qusar, Xaçmaz, Çabran, Xızı, Siyəzən, Dağlıq Şirvandan ola bilsin ki, Sumqayıtdan Abşerona doğru yayılsın və Xəzər dənizində də iyun ayının 16-sından 17-dən keçən gecə ciddi bir hava dəyişikliyi gözlənir. Xəzər dənizində lokal topa yağış buludlarının aktiv inkişafı üçün mümbir sinoptik şəraitinin yaranması potensialı var. İyunun 16-sı gündüz saatlarına doğru hansı proses baş verəcək? İyunun 16-sı günorta saatlarında Dağlıq Şirvanda və Lənkəran Asrada Kiçik Qafqazda havada buludluğun artması, lokal yağıntı ehtimalları var. İyun ayının 16-sı gecəyə doğru proses nisbətən zəifləyəcək. Lakin iyun ayının 18-də
gündüz saatlarında hansı proses baş verəcək, biz buna baxmaq istəyirik. İyun ayının 18-də yenə də Kiçik Qafqazda, Daşkəsən, Gədəbəy, Kəbizər, Şuşa, Laçın, Xankəndi, Zəngəzur, Zəngilan və Böyük Qafqazın bu Quba, Qusar, Xaçmaz rayonlarında yenidən hava şəraitində lokal dəyişiklik ehtimalları var. Bu riskləri nəzərə almaq lazımdır. Deməli, bu sistemə ümumi olaraq nəzər salsaq biz görərək ki, yəni bu proses necə inkişaf edəcək? Buna biz bir daha yenidən, təkrarən, yaddaş təzələmək üçün buna yenidən qayıtmaq istəyirəm ki, xüsusilə də bu proseslərin zaman-zaman Böyük Qafqazdan, Kiçik Qafqazdan, Azərbaycanın şimal-qərb rayonlarından zaman-zaman bu sistemin mərkəzi aranı və Dağlıq Şirvan ərazisinə doğru yayılması gözlənir. Deməli, proses necə baş verəcək? Bir daha bildirirəm ki, iyun ayının artıq ortalarına qədər olan müddət ərzində nağd olaraq bu Avropanın orta mənzilli hava tərəqqatları mərkəzi bu siqnalları verir ki, birbaşa veb səhifə üzərindən rəsmi olaraq yağıntı parametrlərinə baxanda biz görürük ki, xüsusilə də iyun ayının ikinci 10 günlüyündə də yenə də Azərbaycanın Böyük Qafqaz, Gəncə, Qazax, Kiçik Qafqaz, Naxçıvan ərazilərində hava şəraitinin tez-tez dəyişilməsi gözlənilir. Artıq iyun ayının 12-si axşama doğru bu sistemin zaman-zaman Mingəçevir, Gəncə, Goranboy, Bərdə, Tərtər, Mərkəzi Aran, Yevlax, Kürdəmir rayonlarına doğru yayılması potensialı var və bu sistemin Dağlıq Şirvandan Qəbələ, Göyçə ərazisinə doğru yayılması nəticəsində lokal xarakterli, qısa müddətli, leysan, dolu ehtimalları var və bu dolunun birdən-birə güclü yağması potensialı da var, şiddətli leysan ehtimalları da var. Bunun üçün də birbaşa pH və radar məlumatların təyinləri əsasında son dəqiqə məlumatları kanalda yayınlanacaq. Ümumiyyətlə bu sistemin Dağlıq Şirvandan, Qobustan, Mərəzə, Xızı ərazilərindən Sumqayıt istiqamətinə doğru və Abşeron'a doğru yayılması potensialı da var. Bu barədə son dəqiqə məlumatları kanalda yayınlanacaq. Bu sistemin ən güclü hiss edilməsi iyun ayının 12-si günün ikinci yarısında artıq bu sistem Mərkəzi Aran rayonlarına doğru yayılacaq. İyun ayının eyni zamanda 15-i və 16-sı günün ikinci yarısında, 16-sı axşama doğru yenə də bu sistemin Mərkəzi Arandan Dağlıq Şirvana doğru yayılması və Abşeron'a doğru daxil olması ehtimalları var. Qlobal modellər hava şəraitinin yenidən gün ərzində bir neçə dəfə dəyişilməsinin siqnallarını verir. Bu sistem ola bilsin ki, Böyük Qafqaz, Kiçik Qafqaz və Gəncə, Qazaxdan daha da yayılaraq bu Mərkəzi Aran və Abşeron'a doğru daxil ola bilər. Bunun üçün də biz bu siqnalları aldıq və bundan sonra qısa müddətli modelləri yaxından izləməliyik və birbaşa pH və radar məlumatların təyinləri əsasında son dəqiqə məlumatlarına da baxmalıyıq ki, burada hansı proseslər baş verəcək. Çünki lokal xarakterli dəyişikliklər baş verə bilər. Ümumiyyətlə bu proseslər güclənə bilər. Çünki qlobal modellərin proqram təminatı 1990-cı ildən 2020-ci illərə qədərki iqlim dəyişikliyini götürür. 2026-cı ildəki iqlim dəyişikliyi kifayət qədər güclüdür. Bunu da nəzərə almaq lazımdır. Bu barədə son dəqiqə məlumatları saat və saat kanalda yayınlanacaq.